Erməni silahlı qüvvələrinin Xocalı şəhərinə işğal edərkən etnik azərbaycanlılara qarşı baş vermiş soyqırımdır. Bu soyqırım nəticəsində 63 uşaq, 106 qadın, 70 qoca olmaqla 613 Xocalı sakini qətlə yetirilib. 8 ailə tamamilə məhv olunub. 25 uşaq hər iki valideyni, 130 uşaq valideynlərindən birini itirib. 487 nəfər yaralanıb. 1275 nəfər əsir götürülüb. Qilan götürənlərin 150 nəfərin tarixi bugünə qədər məlum deyil. Hazırda Xocalı soyqırımının tanınması Azərbaycanın xarici siyasətinin əsas istiqamətlərindən biri kimi müəyyənləşdirilir. Xocalı soyqırımının xatirəsinə 6 ölkədə 9-dan çox abidə ucaldılır. Məsud Miyana, Zıbabu Dəliyici, Zıbabana. Şinələtimiz üçün yox, Qubaylı Zabrasani, Vrəli Xocalı. Prisokli Angel Bayrmi Desni, Azari Vakru Kaskacı Pso. Stoici Soldati Proč, Vistam Žinčin, Tieti Stariki. Ведь 500 уже с ним.